Bu il Şuşa ilidir. Şuşanın 270 yaşını qeyd etdiyi ildə Şuşa ilə bağlı 270 bilmədiyiniz faktı bizdən eşidin. Şuşada bulaq deyiləndə adamın ağlına ilk olaraq İsa bulağı gəlir. Amma İsa bulağı bu qəbildən Şuşada tək deyil. Şuşada tarixən hər məhəllədə bulaq olub. Bu mənada Çöl Qala məhəlləsi də istisna deyil. Həmin məhəllədə bulaq 19-cu əsrdə qurulub. Çöl Qala bulağı məhəllə məscidinin yaxınlığında yerləşirdi. Həmin küçə hazırda Xar Bülbül bitkisinin ilk tədqiqatçılarından olan Validə Tutayuğun adını daşıyır. Məscidin yaxınlığında yerləşməsi bulağın memarlıq üslubuna da təsir göstərib. Çöl Qala bulağı ilə məscid sanki bir həmahənglik təşkil edir. Onun üzərində çardaq dam örtüyü də var. Həmin bulağın suyundan 20-ci əsrin sonuna kimi istifadə olunub.